Bugün biz sizin xətti tənliklər sistemindən həllin ağışlanması həllinə baxaq, çalışma həllinə baxaq. A parametrası müsbət qiymətinə tənliklər sisteminin həlli yoxdur. Tənliklər sisteminin həlli olmaması üçün A1 bölünsün A2 bərabərdir, B1 bölünsün B2 fərqlidir, C1 bölünsün C2 şərtini ödəməlidir. Deməli, X-in əmsalı A bölünsün 2 bərabərdir, 8 bölünsün A fərqlidir, 3 bölünsün 5-dən. Çarpaz vuraq, A kvadrat bərabərdir 16, A bərabərdir plus minus 4-də. A'nın hansı müsbət qiymətidir 4 qiymətində A bəndi. İkincidə yenə həlli yoxdur, eyni bu qaydanı tətbiq edirsiniz. Üçüncüdə, M-in hansı qiymətində tənliklər sistemi sonsuz sayda həlli var. Sonsuz sayda həlli olmasın, A1 bölünsün A2, B1 bölünsün B2, bərabərdir C1 bölünsün C2-yə. X-in əmsalı 1 bölünsün 3 bərabərdir, M bölünsün mənfi 2 bərabərdir, 2 bölünsün 6-ya. Çarpaz vuray bunu, 3M bərabərdir mənfi 2, M də bərabərdir mənfi 3-də 2. Bu tərəfdən də həll eləsək, həqiqətən də M də bərabərdir mənfi 6-da 4, bunu da ixtisar eləsəm 3-də 2 alırıq. Mənfi 3-də 2, A bəndə. 4-də yenə həlli, sonsuz sayda həlli var. Yenə bu qaydanın gedir 3-dəki kimi. 5-də B parametrin hansı qiymətinə tənliklər sistemin həlli yoxdur. Həlli yoxdur 5-də. Deməli, x-i sola keçək. 3x üstə gəlsin, y bərabərdir 2-yə. Kök altında bx üstə gəlsin, y bərabərdir mənfi 4-də. Həlli yoxdur, yəni 3 bölünsün kök altında B, bərabərdir 1 bölünsün 1, o da fərqlidir, 2 bölünsün mənfi 4. Bu sol tərəf müsbətdir, sağ tərəf isə mənfidir. Deməli, burada həqiqətən də fərqli qiymətdir. Çarpaz vuraq kök altında B bərabərdir 3-ə, B bərabərdir 9-a. Deyil. 7. K parametansı qiymətin tənliklər sistemi həlli x böyükdür, y şərtini ödəyir. Deməli, mən bunu tərəf-tərəfə toplayıb, x-ə çapacağım, k-dan asılı. Sonra x-in yerinin qiymətini qoyuram, ikinci tənlik daha sadədir. Y-də tapacağım, k-dan asılı. Sonra hər x-in qiymətini burada qoyub, bərabərsizliyi həll eləyib, k-nı tapacağım. Deməli, bu bizdə 7-dir. 3x çıxılsın, y bərabərdir 1-ə, x plus y bərabərdir 2k-ya şərtə görə x, y-dən böyükdür. Bax, indi tərəf-tərəfə toplayıram. Bu deyilir, 4x bərabərdir 2k plus 1, x də bərabərdir 2k plus 1 bölünsün 4. Bu x-in bu qiymətin ikinci tənliyim sadədir. Burada qoyaq, y bərabərdir 2k çıxılsın, 2k plus 1 bölünsün 4. X-i keçirdim sağa və qiymətin yerinə qoydum. Bu deyilir 4, 8, 8-dən 2 çıxanda 6K minus, burada toplanmadır, qabağında mənfi olduğuna görə çıx 1 olur. X-i tapdıq, Y-i də tapdıq, bu şərtdə qoyaq yerinə 3K plus 1 bölünsün 4 böyükdür, 6K minus 1-dən. Bunları ataq, 2K plus 1 böyükdür, 6K minus 1, mənfi 4K böyükdür, mənfi 2-dən, K kiçikdir, 2-də 1-dən. 7-də 2-də 1-dən kiçikdir variantı. 8-də xoşardır, 9K parametansı qiymətin tənliklər sisteminin yeganə həlli var. Yeganə həlli olması üçün A1 bölünsün A2 fərqlidir, B1 bölünsün B2 olmalı. Deməli, y plus 8x bərabərdir 7-yə, bir də y plus kx bərabərdir 3-ə. X-in əmsalı 8 bölünsün k fərqlidir, y-in əmsalı 1 bölünsün 1. K fərqlidir 8-dən. 8-dən fərqli y bəndi. 11-də tənliklər sistemin neçə həlli var? Baxın, sol tərəf 5x minus 3y, 10-a bərabərdir. İkinci tənlikdə də 5x minus 3y, 7-yə bərabərdir. Bu, ola bilməz. Bunun həlli yoxdur, B variantı.
Burada da baxın, sol tərəflər eynidir, sağ tərəflər fərqlidir. Həlli yoxdur, C variantı. Kanalsı qiymətində KX üstəgənsin 3Y bərabərdir 6'ya. 7X üstəgənsin KY bərabərdir 14'ə. Dəniklər sistemin son sayıda həlli var. Son sayıda həlli olması üçün bu şərt ödənməlidir. İndi baxaq görək, üçün də nisbəti bərabərdir mi? K bölünsün 7 bərabərdir, 3 bölünsün K'ya, o da bərabərdir 6 bölünsün 14'ə. Çarpaz vursam, K kvadrat bərabərdir 21, K bərabərdir plus minus kök altında 21. Bunu həll eləsək, 6K bərabərdir 3 vursun 14, bunu ixtisar eləyin, burada 2 qalır, K bərabərdir 7. Deməli, baxın, K'lar eynidir, yəni ortaq kök almadıq, deməli, heç bir qiymətində. B variantı. An hansı müsbət qiymətində tənlilər sisteminin yeganə həlli var? Baxın, burada tərəf-tərəfə toplamaqla alınmayacaq. Burada əvəz etmə usulunla həll edək. Kvadrat tənliyə gələcək. Kvadrat tənliyində vaxt yeganə həlli var. Diskriminant sıfıra bərabər olarsa. Buradan y-i tapaq. A çıxılsın 2x. Qoyaq ikinci tənlikdə. X vurulsun. A çıxılsın 2x bərabərdir 8-ə. İndi bunu açıq. 2x kvadrat minus ax plus 8 bərabərdir 0. D bərabərdir 0 olmalıdır şərtə görə. Yeganə həlli olması üçün. D-ni tapaq. A kvadrat çıxılsın. 4-ü 2-yə vururam. 8 vur 8. 64 bərabərdir 0-a. A da bərabərdir. A kvadrat bərabərdir 64. A bərabərdir plus minus 8-ə. A-nın hansı müsbət qiymətindədir? Deməli 8-də. Bunun yeganə həlli var yebəndə. Yeganə həlli istəyir 16-da eyni qayda həll olunca 17. A və B parametr hansı qiymətində tənliklər sistemin sonsuz sayda həlli var? Deməli x plus 8 bərabərdir B-yə. X plus y bərabərdir D-yə. Ax çıxılsın. Y bərabərdir 5-ə. Deməli, tənliklər A parametrinin hansı qiymətlərində tənliklər sisteminin son sayda həlli var. Deməli, sonsuz sayda dedik həlli olması üçün A1 bölünsün A2 bərabərdir B1 bölünsün B2 bərabərdir C1 bölünsün C2 olmalı. X-in əmsalı 1 bölünsün A bərabərdir. Y-in əmsalı 1 bölünsün mənfi 1. O da bərabərdir B bölünsün 5-ə. Bunu həll eləyək. A bərabərdir mənfi 1. Bir də B-ni tapmaq üçün bunu həll eləyək. B də bərabərdir mənfi 5-ə. A mənfi 1, B mənfi 5. A mənfi 1, B mənfi 5 cəbəndi. M parametrin hansı qiymətinə tənliklər sistemin həlli yoxdur? X üstə gəlsin. M minus 1 Y bərabərdir 3-ə. M plus 1 X üstə gəlir. 4 Y bərabərdir mənfi 3-ə. Həlli yoxdur. Həlli olmaması üçün demək 2 bölünsün M plus 1, yəni A1 bölünsün A2 bərabərdir. M minus 1 bölünsün 4, fərqlidir 3 bölünsün mənfi 3-ə. İndi bunu həll eləyək. M kvadrat minus 1 bərabərdir 8-ə. M kvadrat bərabərdir 9-ə. M bərabərdir plus minus 3-ə. İndi bunlar, baxın, bunu həll eləyək. Burada deyir, bizdə həlli yoxdur. İndi bunu da həll eləyək. Bu eləyir bizdə mənfi 1. Yəni, M minus 1 bölünsün 4 fərqlidir mənfi 1-dən. M minus 1 M minus 1 fərqlidir mənfi 4-dən. M də fərqlidir. M də fərqlidir. Mənfi 4 üstə 1, mənfi 3-dən. Deməli, M fərqlidir mənfi 3-dən. Burada isə M bərabərdir plus minus 3-dən. Deməli, mənfi 3-dən fərqli qiymət 3-ü götürürəm. 3-ü götürürəm ki, həlli olmasın. Bu deyilir C-bəndi.
Burada yegane həlli var deyir 20-də. Deməli AX çıxılsın 8 Y bərabərdir 9-a. X minus 2 Y bərabərdir 3-ə. Yegane həlli olması üçün hansı qiymətlərində? Deməli yegane həlli A bölünsün X-in əmsalı 1-dir. Fərqlidir. Mənfi 8 bölünsün mənfi 2-yə. Bunlar ataq. Deməli A fərqlidir. 4-dən 82-də olur. A fərqlidir 4-dən. 4-dən başqa bütün qiymətlərdə. Yəni, mənfi sonsuna 4-də, 4-dən müsbət sonsuzluğu deyilir D variantı. A parametrinin hansı qiymətində tənqidlər sistemin yeganə həlli var. Bu da eyni qaydalı həllin olacaq. 5 bölünsün A bərabər yeganədir, fərqlidir. 9 bölünsün 18. Bunu da yazaq. 21. 5 bölünsün A fərqlidir 9 bölünsün 18. Deməli bunu ixtisar eləsəm burada 2 qalır. A fərqlidir 10-dan. 10-dan başqa bütün qiymətlərdə o deyilir A variantı. A və B parametrinin hansı qiymətlərini tənqidləsinin son sayda həlli var. Son sayda həlli var. A1 bölünsün A2, B1 bölünsün B2. Bərabərdir, C1 bölünsün C2-yə. A1-in əmsalı 1 bölünsün B. Bərabərdir. Mənfi A bölünsün mənfi 3, o da bərabərdir, 3 bölünsün A-yə. Son sayda həll olması üçün, baxın, bunların 3-ü də bərabər olmalıdır. İndi bunu çarpaz vuraq. Burada mənfiləri ataq. AB bərabərdir 3-ə. Burada həll eləyək. A kvadrat bərabərdir. 3-ü 3-ə vururam 9. A bərabərdir. Plus minus 3-ə. Bir də deməli burada AB-dən asır tapdıq. Burada A-nın 2-dən qiymətini tapdıq. Bir də bunu həll eləyək. Baxın, birincilə axırıncını götürürəm. 1 bölünsün B bərabərdir. 3 bölünsün A-ya. A bərabərdir 3B-yə. Baxın, bunu aparıb burada qoyaq. 3B vurulsun B'ye, B kvadrat bərabərdir 3-ə, B kvadrat bərabərdir 1-ə, B bərabərdir plus minus 1-ə. Deməli, B 1 olanda A 3-dür. B mənfi 1 olanda A mənfi 3-dür. Bizdə isə A-nı plus minus, plus minus 3 ver. A-nı plus minus 3 almışıq. Yəni, B müsbət 1 olanda A 3-dür cavab var. B mənfi 1 olanda A mənfi 3-dür. Burada da A plus minus 3-dür. Deməli, hər ikisi var. B bərabərdir 1. B bərabərdir 1 olanda A 3-dür. B bərabərdir mənfi A mənfi 3-dür. C bəndi. Burada da eyni sonsuz sayda həllənişdir. 24. A parametrinin hansı qiymətində ədədlər cütü bu tənliklər sisteminin həllidir. Bu tənliklər sistemin deyir həllidirsə, onda bu x-in yerinə 2m, y-in yerinə m-i qoyuruq, a-nı tapırıq. 24. 2x çıxılsın, a, y bərabərdir 6-ya. X plus 3y bərabərdir 10-a. İndi x-in yerinə 2m qoyuram. Burada 2m qoysam 4m minus y-in yerinə m qoyuram. A, m bərabərdir 6-ya. Sonra x-in yerinə 2m qoyuram. 2m üstə gəlsin. Y-in yerinə də burada m qoyuram. 3M bərabərdir 10-a, 5M bərabərdir 10-a, M bərabərdir 2-yə. M-in 2 qiymətini qoyaq bu tənlikdə. 8 çıxılsın, 2A bərabərdir 6-ya, 2 bərabərdir 2-a, A bərabərdir 1-ə, D bəndi. Burada da eynidir. X-in yerinə A, Y-in yerinə 3-ə qoyursunuz. İkinci tənlikdən A-nı tapırsınız, A-nı tapırsınız. Yuxarıda da həmin cütü qoyub M-i tapırsınız. An hansı qiymətlərində xətti tənliklər sisteminin son sayda həlli var? Son sayda həlli olmasın, dedik ki, üçü də bir-birinə bərabər olmalıdır. Yəni, A üstə gəlsin, 1 bölünsün A bərabərdir, 6 bölünsün A üstə gəlsin, 2 bərabərdir,
6 a bölünsün 4 a minus 1'e. İndi bunu çarpaz bırak. Baxın bunu həll eləyək. A kvadrat plus 3 a plus 2 bərabərdir 6 a'ya. A kvadrat minus 3 a plus 2 bərabərdir 0 a'ya. Burada kökləri 2 ilə 1'dir. İndi baxın bunu həll eləyək. 6 bölünsün a plus 2 bərabərdir 6 a bölünsün 4 a minus 1'ə. Burada 6'ları ixtisar eləyə bilərəm. Çarpaz vursam 4 a minus 1 bərabərdir a kvadrat plus 2 a. A kvadrat bu 4 a'nı da keçirdirəm sağa. Olur mənfi 2 a plus 1 bərabərdir 0. Bunu da yığmaq olar. Deməli a bərabərdir 1. Deməli son sayda həll olması üçün bərabərlik olmalıdır. Bunu da bərabərliyə çevirən eyni qiymət olmalıdır. A bərabərdir 1 birinci ifadə həllində almışıq. İkincidə də A bərabərdir 1 almışıq. Deməli D variantını götürdüm. An hansı qiymətində tənliklər sisteminin x-y həlli üçün bu şərt ödənir? X sıfırdan böyük bərabər. 27. X plus y bərabərdir a'ya. 2x plus y bərabərdir 4. Deməli x sıfırdan böyük bərabərdir. Y də sıfırdan ciddi böyükdür. İndi biz burada x və y-i a'da nasıl tapıb həll eləməliyik. İndi tərəf-tərəfə çıxım x-i tapım. Bundan bunu çıxım. X'dan 2x'e çıxanda mənfi x. Bu 0'a gedir. Bərabər də a minus 4'e. X də bərabər də 4 minus a'ya. X 0'dan böyük bərabərdir. X 0'dan böyük bərabərsə onda 4 minus a da 0'dan böyük bərabərdir. Onda a kiçik bərabərdir 4'dan. Sonra. İndi bu yuxardakı tənliyi 2'yə vurum. 2x üstə gəl. 2y bərabərdir 2a. 2x üstə gəlsin. Y bərabərdir 4'ə. İndi tərəf-tərəfə çıxsam bunlar gedər. 2y-dən y-i çıxaram. Y bərabərdir 2a minus 4'ə. Y 0'dan ciddi böyükdürsə 2a minus 4 də 0'dan böyükdür. 2a böyükdür 4'dən. A da böyükdür 2'dən. Deməli 4'dən kiçik bərabər böyükdür. Böyük, 2'dən də böyüklər. Ve bende. A'nın hansı müsbət qiymətində tənliklər sisteminin yeganə həlli var? Yenə kvadrat tənliyə gəlməlidir. Diskriminantı sıfıra bərabər götürürük. Deməli, buradan x-i tapsam a minus y-dir. İkincidə qoyuram a minus y-in kvadratı. Üstə gəl y kvadrat bərabər 3-ə. Bunu açıq. A kvadrat minus 2 a y üstə gəl y kvadrat bir de y kvadrat 2 y kvadrat bərabərdir 3'ə. 2 y kvadrat minus 2 a y sərbəst səddimdir. A kvadrat minus 3'dür. Bərabərdir 0'a. D bərabərdir 4 a kvadrat minus 4'ü vururam 2 8 sərbəst səddimdir. A kvadrat minus 3'dür. Bərabərdir 0. Yegən əl istədi. 4 a kvadrat minus 8 a kvadrat plus 24 bərabərdir 0'a. Mənfi 4 a kvadrat bərabərdir mənfi 24'e. A kvadrat bərabərdir 6'ya. A bərabərdir plus minus kökdə 6'ya. Bizdə 28'də müsbət qiymətdir. Müsbət kökdə 6 y variantı. Burada da yeganə həll edir. A parametrinin hansı qiymətində bu tənliklər sisteminin həllinə uyğun olan nöqtə bu düz xəttin üzərində olar. Deməli, bu düz xəttin üzərində olar. İki x üstə gəlsin, 3 y bərabərdir 3 a. 2 x minus 3 y bərabərdir a'ya. Deməli, bu tərəf-tərəfə toplayacağım, x-i tapacağım. A'dan asılı burada qoyacağım. Yəni, x-i A'dan asılı tapıb burada qoyacağım. Sonra y-i A'dan asılı tapıb burada qoyub, A'nı tapacağım. Deməli, tərəf-tərəfə toplayıram. Bu elə 4
4x berabertir 4a, x de berabertir a'ya. Şimdi x'in yerine burada a koyacağım ve x'in yerine de burada a koyayım. Y'a da nasıl tapam? X'in yerine a koysam bu olar 2a. Üste gel. 3y berabertir 3a. 3y berabertir 3a'dan 2a'nı çıkıram a. Y de beraber de a bölünsün 3'e. X, y'i taptık a'da nasıl? Yerine koyalım. X'in yerine koyuram a. Üste gelsin a vurulsun. Y'in yerine koyuram a bölünsün 3 beraberdir 9'a. Bunu da ihsar edelim. 2a kalır. 3a beraber 9'a. A beraber de 3'e. 31'de eyni kaydıyla hallediyorsunuz. 32 tənikləşdirmek için uygunluğu müəyyən edin. 3x üstü gelsin. M minus 1 y beraber de 4'e. M plus 1 x üstü gelsin. M y beraber de 8'e. Burada şartlara bakaq. Deməli o y ox üzerinde yerleşir. O x oxun üzerinde yerleşir. Baxın o y ox üzerinde yerleşirse x'e 0 veririk. O x ox üzerinde yerleşirse y'e 0 veririk. İndi x'e 0 versem m minus 1 y beraberdir 4'e. Burada da x'e 0 veririm. M y beraberdir 8'e. İndi bunu açsam m y minus y beraberdir 4'e. M y'in yerine 8 koyuram. 8 minus y beraberdir 4'e. Y de beraberdir 8'den 4'e çıxıram 4. Y'i 4 aldım. Y'i 4 aldık. Şimdi Y 4'dürse bizde bakın M parametrinin kıymetlerini istiyor. Y 4'dürse 4'ü koyuram burada. M beraber de 2'de. Demek biz M beraber de 2'de X'e 0 verdik. Yani O Y ox üzerinde oldu. M beraber de 2'de O Y üzerinde kesişer. 1'e gelir A. İndi biz o x oxu üzərində olarsa y-ə 0 verir. İndi y-ə 0 versəm, baxın burada y-ə 0 versəm bu gedir. Bu gedir. Qalır burada 2x bərabər 2x bərabərdir 4-ə, x-də bərabərdir 2-yə. Sonra bu da getdi. Burada x-in yerinə 2 qoyuruq. M plus 1 vurulsun 2 bərabərdir 8-ə. M plus 1 beraber de 8'i 2'ye bölüm 4'e. M beraber de 3'de. M beraber de 3'de. O x ox üzerinde kesişir. M beraber de 3'e. O x ox üzerinde kesişir. B bende. Demek 1'e gelir abi. Şimdi ikincini hallede. 1'e gitti abi. İkinci, üçüncü. Deməli birinci baxaq bizə AB variantı gedib. C O qrif ox üzərində bir O qrif ox üzərində yenə variantımız var. Deməli, o y ox üzərində olması üçün x bərabər 0 olmalıdır. X-in yerinə 0 qoyuram. Burada olur m minus 2 y bərabər 6-ya. İndi burada x-in yerinə 0 qoyuram. Burada m y bərabər 12-ya. Bunu açıq m y minus 2 y bərabər 6-ya. Bunun yerinə 12 minus 2 y bərabər 6-ya. 2 y bərabər 6-ya. Y bərabər 3-ya. Y 3-ü bura qoysam M beraber de 4 alırım. Demek ki M'in 4 kıymetinde O Y ox üzerindedir. Buna giderse. Şimdi bir tane O X'e göre de yoxlayaq. Şimdi O X ox üzerinde olarsa, bak bu tənikler işte. O X ox üzerinde olarsa Y 0 olur. Y 0 olması için bakın bunları atıram. 3X beraber de 6, X beraber de 2 olur. X'in yerine burada 2 koyuram. M plus 2 vurulsun. 2 beraber de 12. M plus 2 beraber de 2. Buna bölürüm. 12'ye bölürüm 2. 6. M beraber de 4.
Yine burada M'in 4 kıymetinde de böyle 4 kıymetinde 19 üzerinde oldu. Baxın 19 üzerinde kesici. Buna da gedir ya. Deməli A, B, C'ye gidip buna da D gidicek. Yoxlaya bilərik. 4x'de gelsin. M-3 Y beraberdi 5'e. M plus 3 x üstte gelsin. M y beraberdi 10'a. Bize D variantına göre o y oxu üzerinde kesişir. O y oxu üzerinde kesişirse x'i 0'dır. Bunları atırıq. Olacaq M minus 3 y beraberdi 5'e. Burada M y beraberdi 10'a. Bunu açsam M y minus 3 y beraberdi 5'e. Bunun yerine 10 koyuram. 10 çıxılsın 3 y beraberdi 5'e. Bundan bunu çıxıram 5 beraberdi 3 y'e, y de beraberdi 3 de 5'e. İndi y'in yerine bura 3 de 5 koyuram. M vurulsun 3 de 5 beraberdi 10'a. Bunu açsam 2 kalır, M beraberdi 6'ya. D variantında da M beraberdi 6 oldu da. Deməli 3'e de getirdi de. 33 damdan eyni qaydadır. 34 tənikləşimin son sayda həlli varsa, A'da gəl M bərabərdir 9 şərti ödənilərsə, A, B və M parametrlərin qiymətini hesablayın. A'da gəlsin M, Y bərabərdir 8. 6x'de gelsin 12y beraberdi b. Son sayda həlli var. A üstte gelsin m beraberdi 9 şartı ödenersin. Son sayda həlli olması için a bölünsün 6 beraberdir. M bölünsün 12 beraberdir. 8 bölünsün b olmalıdır. Bunu həlli eləyək. Deməli bunu ixtarırsam 2 kalır. 2a beraberdir m'e. Ve burada şartı verip m'in yerine koyaq burada. 3A bərabərdir 9'a, A bərabərdir 3'e. A 3'dürsə, baxın, burada M də 6 olacaq. Ananın M'i tapdı, bircə qalıb bizdə B. İndi burada M'in yerinə burada 6 qoyum. 6 bölünsün 12 bərabərdir, 8 bölünsün B'yə. Bununla bunu ixtisar eləsin, burada 2 qalır. B də bərabərdir 16, deməli B bərabərdir 16. A'nı 3 aldıq, M'i 6, B'ni de 16. 35-34 ile oxşardı. 36 A parametrinin hansı qiymetini tənikler sistemin son sayda həlli var. A plus 1x üstte gəl 8y beraberdir 4a. AX üstte gəlsin A plus 3y beraberdir 3a minus 1. Son sayda həlli olması için dedi ki, A1 bölünsün A2. Yəni, x-in əmsalların bölüb bərabərləşdirirəm. 8 bölünsün A plus 3, B1 bölünsün B2 bərabərdir, C1 bölünsün C2. Burada son sayda həlli olması için, deməli, bərabərləşdirəcəm bir bununla bir bunu, ortaq kökü götürəcəm. A kvadrat, bax bunu çarpaz vuraq. A kvadrat plus 4A üstü gəlsin 3 bərabərdir 8A. A kvadrat keçirdik sola minus 4A plus 3 bərabərdir 0. Burada köklərin biri 3'dür. Biri de ki 1'dir. İndi bunu həll eləyək. 8 ilə bunu aparaq. Burada 2 bölünsün A plus 3 bərabərdir. A bölünsün 3A minus 1. Çarpaz bıraq 6A minus 2 bərabərdir. A kvadrat plus 3A. A kvadrat minus, bundan bunu çıxdım, 3A plus 2 bərabərdir 0. Burada da köklər 2 ilə 1'dir. Baxın, ortaq kökün 1. Deməli, 1'də sonsuz sayda həlli var. Burada da sonsuz sayda həlli var istəyir. 38 A'nın hansı qiymətində xətti tənikləş sisteminin həlli yoxdur. Həlli yoxdur. Yəni A1 bölünsün A2 bərabərdir B1 bölünsün B2 fərqlidir C1 bölünsün C2. 3 bölünsün A plus 1 Y-in əmsalı A minus 1 bölünsün 1 fərqlidir 2 bölünsün A'da. İndi bunu həll eləyək. A kvadrat minus 1 müxtəsər vurma sütununa görə 3'e A kvadrat bərabərdir 4'e A bərabərdir plus minus 2.
Fərqli qiymətə tapaq. Baxın, bunun həllidir. A kvadrat minus a fərqlidir 2-dən. A kvadrat minus a minus 2 fərqlidir 0-dan. Burada kökləri cəmi 1. 2 mənfi 1. Deməli, a fərqlidir 2-dən. Bir də a fərqlidir mənfi 1-dən. A 2-dən fərqlidir. Bax, burada mənfi 1 yoxdur. Bizə bax, bununla bunu götürüb baxmalıyıq. A 2-dən fərqlidirsə, burada da 2 var. Demek ki, 2'dan farklı mənfi 2 götürürüz. Bugünlük bu kadar. Kulağı sağlıkla bir teşekkür ederim. Sağ olun.